Sıradakı xəbərimizdə isə uzunqulaq südündən danışacağıq. Belə ki, bu heyvanın özünün qiyməti 20-30 manat olsa da, südünün 100 qramı 5 manatdır. Nədir uzunqulaq südünü baha edən amil? Bunu sujetdən biləcəksiniz. Bir gün eşyəyin balasını ayırırıq, məsələn, bir gün qabaqcadan verir ki, gələcəm sabah süt aparmağa. Eşyəyin axşam balasının yanına salmırıq, eşyə yığırıq 100 qram, 200 qram veririk, gedir. Uzunqulaq südündən istifadə edənlər çoxalıb. Südünün qiyməti də digər heyvanların ağartısı ilə nisbətdə daha yüksəkdir. Bu eşyə çox süt vermir, 100 qram, 200 qram süt verər, 5 manat, 10 manat kim nə verdi, oyla Allah bərəkət versin. İstifadəçilər deyir ki, xalq təbabətində uzunqulaq südünün faydasının olmasından xəbərdardırlar. Elə ona görə də bu heyvanın südünü müəyyən xəstəlikləri müalicə etmək üçün alırlar. Verdikləri pula görə faydasını da görürlər. Bizim körpəmiz var, nəsə qızılca çıxartmışdı. Sonra aladıq ki, deyirlər, ya bu ağ bir çəylərimizlə, dedi, eşyə südünün faydası var. Mən də axtardım, gəldim, bu qardaşdan tapdım. Xeyrini də gördük. 100 qramına 5 manat pul verdim. Mütəxəssislər deyir ki, tək dırnaqlılardan olan uzunqulaqların südü protein, D3 vitamini, makro və mikro elementlər zülallarla zəngindir. Hətta Türkiyədə bu heyvanın südündən pendir də hazırlanır. Onun pendirinin kiloqramı 800 dollara deməli, başa gəlir, satılır. Bu südə nələr var? Zükəm üçün istifadə olunub, göğüs kürək üçün istifadə olunub və çox gözəl də müsbət təsir edib. Ən çox bronxitlərdə, asma xəstəliklərində, şəkər xəstəliyində, müxtəlif növ allergik xəstəliklərdə, hətta onu sağarkən onun üzündə biraz südün miqdarı az da olsa köpük əmələ gəlir. O köpükdən üzdə sızanaqlar olur, hətta ona vuranda da onu aparır. Xərçəngin məhv edilməsində də çox müsbət xüsusiyyətləri var. İmmunoqlobin xüsusiyyətlərinə malik olan uzunqulaq südü insanın immun sistemini gücləndirir. Bu da onun immun cisimlərlə daha çox zəngin olmasından irəli gəlir. Qeyd edək ki, uzunqulağın südü baha olsa da, bu heyvanın qiyməti 20-30 manat arasında dəyişir. Nərimin İbrahimova, Mirələ Əkbər Hüseynov, Sabirabad.